Her şey sağ olun İrem. Gördüğünüz için bugün yani meeting oldu. Ve inanırım size hayatımda bu süre meeting ben görmemiştim. Demek ki bizim seferi bir gün kalmış zamanata mesaj atır ki meeting'e gelin. Bana da zeyn vurdular ve dediler ki meeting olacak Royal'ca. Dedim ki kardeşler bu meeting Ermenilerin meetingidir. Bizim orada ne işimiz var? Eğer miting eləmək istəyirsə, bütün ştatlarda bizimkilər necə ayrıda bir gün seçib miting eləyiblər. Siz de elə, yəni beləncəsinə eləyək, mən də canla başla çıxış eləyim, gəlin oraya qatılım sizə. Bunlar dedilər, az adam var, dəstək olsun, yaxşı olar. Dedim, bunu səfirli eləyirsə, bu düzgün hərəkət deyil. Çünki o səfirli bilə-bilə ki, biz az, onlar çoxuy. İyi, nastayvıç eləyir ki, siz gedin ora, burada səfirliyin böyük bir səhvi var və bilə-bilə bu səhvi eləyir. Niyə eləyir, onu mən bilmirəm. O sualın cavabı məndə yoxdur. Bir Azərbaycanlı kimi, yəni, dözmədim, getdim məndə. 50 vəkdə olardı, olmazdı. 3000 dənə də ermənin mitingə gəlib. Təsvir eləyin, 50 adam, 3000 adam. Və bunlar başladılar qızaqlandırmaya bizi, oradan qışqırmağa. Polis de az idi. Polis orada demek olar ki 7, 8, 5, 10 tane polis var idi. Ondan sonra elə bil ki biz üçə təsvir edin ortada kalmışız burada. Qabağımız ermeni, böyrümüz ermeni, bu taraf ermeni. Biz kalmışız künzdə. Yani künzdə bir tane yol var dala gedmək. Onun da səfirliyə zəng vurdular ki, kömək eləsin, avtobus göndərsin ki, cəmaatı çıxardaq, çünki bu mümkün deyildi. Yani, ancaq oradan bir dənə yol var idi, yaxın məsafədə, minəsən, gedəsən, çünki adam çox idi. Və sağ olsun səfirli heç nə göndərmədi, necə bunu təşkil edibsə, avtobus da elə təşkil elədi. Və polis dedi ki, biz sizi yavaş-yavaş çıxardaq. Bizi çıxartmaq momentində, orada ermənilər başladılar bizə su atmağa, nə bilim, nə atmağa, əllərindəki nəsə var, başladılar polislərə də atmağa. Biz elə bir ki, gedə-gedə onlar da bizim üstümüzə gəlir, biz uca azalırıq, haradasa qalmışıq 10-15 nəfər, amma 120-130 dənə erməni dalmışsa gəlir. İndi təsvir edin, dar küsələr, bu tərəfdən gəlirlər, o tərəfdən gəlirlər, qalmışıq ortada. Polis də ucu bunları saxlaya bilmir. Bir momentdə bizimkilər orada girişdilər bir-birinə. Mən kamera əlimdə idim. Mənə heç nə olmadı. Yəni ki, sağ-salamat çıxdım şükür. Amma uşaqlar var idi ki, əzildilər. Birinin dişi sındı, birinin başı partladı. Biri ağır travma aldı. İndi 3-4 dənəsi UCL-ə edədilər. İndi zəngləşdirdilər ki, hər şey yaxşıdır, amma vəziyyətlər yaxşı deyildi. YouTube'da da, xəbərlərdə də var. Xəbərlərdə buranın şərəfsiz xəbərləri paylaşır ki, Azərbaycanlılar agresiv oldular ermənilərlə dava elədilər. Da, deyən yoxdur ki, ay eşşək, 10-15 dənə Azərbaycanlı var idi, 3000 dənə erməni var idi. Orada kim kimi döyür, kim kimin üstünə hücum eləyirdi, biz yoxsa onlar. İbrahim Meri də çıxış eləyir ki, hə, biz Azərbaycanlılar agresiyasını yığışdırsınlar, biz ermənilərin dalındayıq. Bu yani ki, bura olan şəhəridir. Yani bizim burada səfirliyi bunu bilə-bilə cəmaatı atdı oraya.